Salam əziz izləyicilər, hər kəs xoş gördük. 21 aprel 2024-cü il. Gördüyünüz bu yanı balalı mal satışa çıxıb. Mal sahibi dediyinə görə 1 ay 5 gündür doğub. Altındakı bala gördüyünüz kimi erkəkdir. Hal-hazırda mal sahibi dediyinə görə səhər axşam 2 evniyə baladan əlavə təmiz 9 litr hal-hazırda gördüyünüz bu mal süd verir. Buyurub baxa bilərsiniz. Qiymətin 2550 manata deyir. Real alıcı olsa, təbii ki, aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın və hər kəsdən xahişim odur, videolara axıra qədər baxın, like verin, bəyənin, biz də belə videoları daha geniş çəkək, paylaşaq.